Bugün icbari avtomobil sığortasında faktiki ödəniş qiymətləri artırılıbdır. Ötən ilə müqayisədə 30-40% artım müşahidə olunur. Lakin icbari sığorta hadisəsinə görə ödəniş maksimum 5000 manatdır və mənə maraqlıdır ki, bu nə qədər reallıq əks etdirir. Çünki bilirsiniz, ötən ildən dünyada inflyasiya baş veribdir, həm ehtiyat hissələrin qiyməti artıbdır və belə deyək, xidmətlərin qiyməti artıbdır və əgər belə deyək, icbari avtomobil sığortasının ödənişi artırılıbsa və bu ödəniş belə deyək, sığorta hadisəsinə görə ödəniş niyə artırılmır və ya bu nə qədər reallıq əks etdirir? Çünki qeyd etdiyim kimi ötən ildən bu yana belə çıxır ki, biz əgər 2 il öncə 5000 manata normal bir xidmət ala bilirdiksə, bu həm belə deyək, servis xidməti, təmir xidməti və ya ehtiyat hissələrinin dəyişilməsi ilə bağlı normal xidmətlər ala bilirdiksə, bu il 40% ondan ucuz aşağı xidmətlər ala bilirik. Lakin baxmayaraq ki, sığorta ödənişləri nəyəsə görə ötən ildən artırılıbdır və çox qəribədir ki, bu hesab edirəm ki, qanunvericilikdə də məncə öz əksini tapmayıb. Çünki biz də avtomobilimizi sığorta edirik və ötən ilə bu müddət ərzində xeyli fərqlər yaranıbdır. Və bu tariflər necə müəyyənləşir, hansı qanunverici əsaslanır? Bu haqda hətta bir iqtisadçı ekspert kimi mən məlumat əldə edə bilmirəm. Avtoicbari sığorta ilə bağlı 40% artıbdır sığorta haqları. Bu, bilirsiniz ki, dünya təcrübəsinə nəzərə alaraq biz ötən ilin oktyabrın 1-dən risk əsaslı sığorta haqlarının hesablanması modelinə keçdik. Burada sürücülərin riski nə qədər çoxdursa o daha çox sığorta haqqı ödəyir, nə qədər azdırsa daha az sığorta haqqı ödəyir. Bu da hesab edir ki, bu sayədə ədalət, daha ədalətli bir sistemin yaranması üçün buna keçdik və bu da artıq müsbət effektlərini verməkdədir. Qaldı ki, niyə görə sığorta təminatı 5000-dir? Statistika göstərir ki, orta zərərli 1000 manat, 1100-1000 manat həzmindədir. Yəni ki, orta zərərli müqayisədə bu təminat 5 dəfə yüksəkdir. Bu bir. İkinci, əgər biz deyək ki, avtomobil vasitəsini idarə ediriksə, bu təbii ki, bizim məsuliyyətimizin sığortası. Əgər biz narahatsa ki, birdən vurduğum zərər bunun üzərində olar və yaxud da ki, mənə vurulan zərər bunun üzərində olar. Bunun üçün də nə etmək olar? Birinci halda, təbii ki, siz könüllü qaydada da əlavə məsuliyyət sığortası ala bilərsiniz, əlavə sığorta haqqı verməklə. Bundan da istifadə eləmək olar. İkincisi də ən yaxşı, avtomobiliniz varsa onu qorumağın ən yaxşı yolu kasko sığortadır. Ondan da istifadə eləyə bilər. Ona görə də nə qədər ki, biz bütün qərarları statistika əsasında, data əsasında veririk. Statistika da deyir ki, orta zərərli təminatdan 5 dəfə aşağıdır. Ona görə elə bir zərurət yoxdur ki, biz o 5000 manatı qaldıraq. İkincisi də bunu qaldırsa, biz yerə sığorta haqlarını da qaldırır. Yəni, indiki sığorta haqların səviyyəsinə görə sığorta təminatı aktuari hesablamaları əsasında 5000 manat müəyyən olunur. Amma bu sahədəki vəziyyət bizim, belə deyək, diqqətimizdədir. Biz daim araşdırmaları aparırıq. Ola bilər ki, yaxın gələcəkdə, çox uzaq gələcəkdə də yox, sığorta haqları və bu təminatın maksimum məbləğinin bağlı məsələlərə bir daha qayıdaq.